Bizden benzin Sportage isteyenler abi, sade motor, Dodge motorlu demeli bir benzin Sportage'imiz var. Karaya versiyadı, maşa sahibi qeyd edir. Udar vurğu yok. Udar vurğu yoktu. Bir özümüzdə baxaq. Təmizdir bu hissələr. Digər bu hissələrə baxırıq. Təmizdir. Yəni maşın motorxanası səliqəlidir. İli neçədir bunun? 2008. 2008. 2 motor benzin. Maraqlı rəngi var. Yaş asfalt gedir. Nə gedir? Bəli, yaş asfalt. Burada hətta bu lampları belə özünü görürsüz. Kaloqraması var. Buradadır. Maşının baxaq görə bir damında əzik batıq varmı? Daha sonra kosmetik olaraq baxırıq qapılarına. Qapılarda cızıq, əzik batıq varmı? Təmizdir. Yəni belə bir ciddi bir batıq. Səliqəli maşını ümumi olaraq uzaqdan da görsənir. Bizim borcumuzdur ki, göstərək, izləyicilə görsün. Allah razı olsun. Sağ olun. Salona baxırıq. Salonu olduqca səliqəlidir. Bir pis qoxu, siqaret qoxusu gəlmir, normal vəziyyətdədir. Android monitor bizim qarşımıza çıxır burada. Kondisioner işləyirmə lazım? Bəli. İşlər vəziyyətdədir kondisioneri. Yürüş 130 min yazılıb bura. Yürüş 130 min yazılıb. 4 şişə qaldıranı var maşının. Motor normal sakit işləyir mi? Yəni sepi, digər şeylər normal işləyir mi? Karapkada vurma, gecikmə yoxdur. Qaydasında da avtomat karapkada onu qeyd edeyim. Neçə edirsiniz maşını? Qiyməti. Qəşən bir qiymət deyin, amma biraz münasib qiymət deyin ki, bizim xanım izləyicilərimiz bunu xanımlar alsınlar, sürsünlər, hündür maşını sürsünlər. 16.500-ə çıxmış bazara, 15.500-ə sizin sayınız izləyicilərə, bəli. İzləyicilərə verə bilərik. Hə, 16.500-ə bazarda deyirsiniz, maşallah normal bir endirim təklif olundu. Dəyərmi? Məncə dəyər. Bunlar dözümlü maşındır. Yəni Tucsonla bir-bir eynidir, motor, karapka, asqı sistemi. Hə. Tucsona dözümlü. Amma görüntü olaraq şəxsən Tucsona bu daha müasir. Müasir görüntüyə malikdir. Hə, və rəngi çox gözəldir. Hə. Doğrudan rəngi gözəldir, duruşu yerindədir. Normal bir maşındır. Təzə dəyişilib. Yağ dəyişilib, rimin dəyişilib. Yağ dəyişilib, rimin dəyişilib. Yəni bunu alan əlini cibinə qoyub sürəcək. Amma boş cibinə, pul cibinə, pul olan cibinə yox. Yəni pul xərcəm edir. Bir əlində roldan tutsun da. Bir əlində rolda, hə. Bir əli cibində, bir əli rolunda. Bir, iki... Boş cibində, ha, bol cibində. Boş cibində. Çünki dolu cibində ehtiyac yoxdur. Ha. İnşallah bir əlaqə nömrəsi deyin. 077 077 727 727 37 27 37 27 Bir daha deyək, biraz şey nömrə oldu. Bir 077 077 727 727 37 27 37 27 Maşına baxmaq olar harada? Bazardan sonra. Bazardan sonra sədələtə işləyirəm. Sədələtə baxa bilər. Suraxanda da baxa bilər. Sədələkdə və Suraxanda. Bilirsiniz nəyə gördüm? Biraz bazarda görürsünüz boşluqdur. Yəni, nəsə bu alıcı tapılmır. Sədərəkdə gün ərzində, Sədərəkdə saat 6-dan sonra Suraxanda. Suraxanda. Buradan da Sədərəkdə olanları hamısını salamlayırıq. Təşəkkür edirik qardaş. Bizlərin əziyyətini çəkən o albiyyəçi qardaşlarımız. Bizim nazımızı çəkirlər, gedirik. Borcumuzdur. 100 dəfə paltar geyinirik, ayaqqabını geyinirik, bəyəmiriz, almayıb çıxırıq. Bizim hamımızın borcudur. Bəli, axırda almayıb çıxanda da. Yox, elə bir şey deyən özü üçün deyən. Şəhərin hamısı alan üçün gəlmir, baxmaq üçün. Bəli, bəli, tamamilə doğrudur. Kruzumuza keçək, kruzumuza. Eldəniz. Keçək. Kruzumuz haqqında bir danışıyorum. Bu nə rəngi qəşəkdir? Mokra asfalt, ən sevdiyim rəng. Yəni, mokra asfalt gördümsə, sür. Siz elə bilirsiniz, sizdir. 13 LTZ deyəsən. LTD, LTD. Əliku yoxdur, düz deyir. LTD. Kondisioner işləyir mi? Kondisioner işləyir. Bu da sədərək maşındır mı yoxsa? Yox, bu gün ərzində demək olar şeydə olur, Suraxanda olur. Suraxanda. Suraxanın harasında? Köyündə Suraxanda, ayrı bu yolda sağda. Ayrı bu yolda sağda. Hə. Baxırıq salonuna, cırığı, söküyü, aşınması yoxdur, normaldır. Sadəcə olaraq bir də moykaya aparmıyorsunuz. Kimsik olmalı. Hə, bir də moykaya da belə təkərizad qaralmıyor. Yəni, adi bir elementar bir şey, maşın təkəri qaralında elə bir ki, bir dənə şey minir. Baxsan ki, hə, gözəl qızdı amma pomada sürtməyib, nə bilim, kosmetik eləməyib. Bu da təkəri qaraltmadınsa, hə, təkəri qaraltmadınsa elə bu gözəl qız gözə də, şey, gözə çarpmır da. Bax, məsələ budur, problem budur. Elə bir gözəl qız amma geyinib keçinməyib. Hə. Dörd çəkənləri biraz ağraj eləyib.
da kalkmışam. Allah Allah. Qiymət nədir bunun qiyməti? Bunun qiymətini deyirik 13500-ə. 2013. 2013 LT. LT 1.4 turbo dizel, şey benzin. 1.4 benzin. Bəli. Aha. Deməli neçə edirsiz? 13500-ə. 12500-ə deyildi. Barter var mı? Barter var. Var. Nə ilə ola bilər? Nə fikirləşirsiniz? Fikrinizdə olan nədir? Fikrimizdə olan Kia Picanto. Kia Picanto. Xanım maşınları. Xanım maşın lazımdır. Ha. A20. A20 zaten. Spark, Chevrolet Spark misal üçün. Olar. Nissan Micra. T-də ola bilər mi? T-də olar. Ola bilər. Ola bilər. T-də gözəl maşındır. Gözəl maşındır. Kişiyə, bəyə fərqi yoxdur. Fərqi yox. Mənim maşın qadın kişi fərq eləmir. Bu zavoddan çıxanda yazılmır ki, bu qadın maşındır, bu kişi maşınıdır. Bu belə çıxır da zavoddan. Hə, bir əlaqə nömrəsi qeyd edilir. 070. Diqqət dostlar, yazın, əlaqə nömrəsi deyilir. 070. 254. 254. 38-34. 38-34. Maşında Suraxanındadır. Bəli, bəli, maşında Suraxanında istənilən vaxt baxa bilərlər. Aha, Allah bazarımızı versin deyirik. Bir ciddi problemi yox, bir şey yox. Aparıb yoxlatdırıb alacaq. Bir dənə qəşəng təmizləmək lazımdır. Bəli, bəli. Bizi bəzəmək lazımdır. Onu da edirik. Elçilərə bəzəmək lazımdır. Allah bazarınızı versin. Təşəkkür edirəm. Allah sizə razı olsun. Siz əziyyət çəkirsiniz. Xoşdur, xoşdur sizlərin əziyyətiniz. Biz bura hərdən birdən gəlirik, amma siz həmişə buradasınız. Burdakıların əziyyətini siz çəkirsiniz. Allah sizə razı olsun. Çox təşəkkür edirəm. Xoş sizlərin. Ayaqlarınız var olsun. Yorulmayasın. Çox təşəkkür edirəm. Sağ olun. Var olun.